Diqqətlər yaxın şərqdə baş verən hadisələrdədir. Bir çox ölkələr İsraillə müharibənin lokal qalması çağrışını edib. Və bu fonda müharibə Livana doğru genişlənə bilərmi? Sıradakı süjeti izləyək. Hazırda dünyanın diqqəti yaxın şərqdədir. Oktyabrın 7-sindən davam edən Həmas-İsrail toqquşması tam gərginliyi ilə davam edir. Ölən və yaralananların sayı artır. Bəzi dövlətlər müharibənin genişlənməsindən narahatdır. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov deyib ki, Fələstin-İsrail münaqişəsi regional müharibəyə çevrilə bilər. Ekspertlər də hesab edirlər ki, son proseslərdə Hizbullah və Livanın iştirakı arealı genişləndirəcək. Baxmayaraq ki, Hizbullah Livan hökumətinə Livan ərazisində hücum olmayacağı təqdirdə müharibə qoşulmayacağını bildirmişdi. Ancaq indiki yerşad göstərir ki, Hizbullah bu fikri dəyişə bilər. Çünki Hizbullahın ərazilərdə bombardıman edir İsrail tərəfindən, Hizbullah da bəzən İsrail ərazisindən raket atəşlər tutur. Eyni zamanda Hizbullahda daha böyük raketlər var və daha mütəşəkkil raketlər var. Yəni daha uzun məsafə, hətta 500 kilometrə qədər uçacaq raketlər var. Ona görə də düşünürəm ki, bu məsələdə yaxın şək kifayət qədər təhlükəli bir barıt içərlərini xatırladır. Siyasi şəhsçilərin fikrincə qarşıdurmanın pikətdə çatmasında iki istiqamət var. BMT Təhlükəsizlik Şurasında humanitar və atəşkəs məqsədli qətnamələri bloklayan dövlətlər və Həmasın hücumunu dəstəkləyən qüvvələr. Hər iki faktor bu səbəbdən məsuliyyət daşıyır. Qarşıdurmanın yolunun alınması yalnız BMT Baş Assambleyasının və daha sonra isə BMT Təhlükəsizlik Şurasının bu günə qədər qəbul edilən qətnamələrinin icrası və iki dövlət prinsipi üzrə hərəkət edilməsidir. Əgər bu baş verməyəcəksə, eyni zamanda hansısa ölkələrin regionda liderliyi ələ almaq üçün səsləndirdiyi boğazdan yuxarı bəyanatlar, məsuliyyətsiz bəyanatlar davam edəcəksə, şübhəsiz ki, münaqişənin ərazisi daha da genişlənə və həm də deməli Asiya ölkələrinə, Ərəbistan yarımadasına yayıla bilər. Həm ABŞ-ın, Fransanın, Almaniyanın və digər Avropa ölkələrini səfərbər edərək bölgədə öz təzyiqini artırmağa çalışması, xüsusilə Biden İsrail səfəri, ABŞ-ın öz qırıcılarını, F-15-ləri və F-35-ləri, öz təyyarədaşın gəmilərini bölgəyə göndərməsi, digər tərəfdən isə Rusiya ilə İranın İsrailə qarşı xəbərdarlıqları və eyni zamanda İsrailin təhlükəsizlik tədbirləri məqsədi ilə Suriya ərazisini, Livan ərazisini bombardıman etməsi sonunda düşünün bir münaqişənin daha da olmasına səbəb ola bilər. Analitiklər bildirirlər ki, İran müharibəyə daxil olsa, Rusiya və Çindən dəstək görəcək. Birləşmiş Ştatlar və müttəfiqləri isə İsrailin arxasında dayanacaq. Bu halda ikitərəfli münaqişənin gələcəkdə regional və qlobal müharibəyə çevrilmə riski qaçılmazdır.